hörmətlik ata-analar. Milletimizin kiləçki umaq balılar. Şərqi Türkistan Maarif Yesisi, Kur'an Kürsi, Anadır Yesisi'nin sizlərgə otluq salam, ali ehtiram. Şərqi Türkistan Maarif Yesisi'nin 2020-2021 okuş yili yıllık xulas faaliyeti hazır resmi başlandı. Kuyaşlar, kibinekler, çiçekler, yıldızlar ve ısçılar sınıfıdaki umaklar bugün bizge her xil numurlarını tayyarlap yaptı. Bunun için aldı bilen onlara rahmet ediniz ve növbet bilen onlarını sahneye teklif kılınız. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Tebârakellezî biyedihil mulku ve huve alâ kulli şeyin kadîr. الذي خلق الموت والحياة ليبلوكم أيكم أحسن عملا وهو العزيز الغفور. السلام عليكم. شير وطن سويسن وطن أنا جانم سويملك وطن سويجي مهرم قلبم دبوز سن بلغاچقا مانا باشبانا Haddim dağdak durar zərbədəz. Bəxtim üçün bol məngi aman, mihri otluq, ey güzəl məkan. İbar idin çaçar dimaqqa, mivə kani güzəl bağlarım. Qururumğa qoşudu qurur, mərd oğlandək məğrur tağlarım. Bəxtim üçün bol məngi aman, mihri otluq, ey güzəl məkan. İbar idi çaçar dimaqqa, mivə kani güzəl bağlarım. Qururumğa qoşudu qurur, mərd oğlandək məğrur çağlarım. Bəxtim üçün bol məngi aman, mihri otluq, ey güzəl məkan. Ana canım söyümlük vətən, söygü mihrim qəlbimdə pəvəz. Sən bol qaçqamıma başbana, qəddim çağdək sürar zərbədəz. Bəxtim üçün bol məngi aman, mihri otluq, ey güzəl məkan. Gözleri çalgancaklı koklaydı.